Salam əleykum dostlar. Hər vaxtınız xeyir olsun. Azərbaycanımızın hər bir bölgəsinə salam olsun. Hal-hazırda qəşəng bir yerdə qəşəng bir dənə torpaq, 4 hektar torpağımız satışa çıxıb. Bütün yanı böyrü bağdır, qəşəng damlama sistemi bağlardır. Qurulub, suyu var, işığı var, hazır. Görsün dirəklər var. Yolu da var. 4 hektar ərazi dostlar. Əgər özünə bir fermer təsərrüfatı, nəsə iş qurmaq istəyən dostlarımız, həm yerlilərimiz, həm vətənlərimiz bu yeri götürə bilər. 4 hektar ərazidir. 4 hektar ərazidir. Bağçılıq üçün, fermer təsərrüfatı üçün əlverişli bir yerdir. Qəşəng bir ərazidir. Bütün böyrü başı hamısı bağlardır. Damlama sistemi bağlardır. Suyu da var, işıq dirəkləri də var yanında. Yəni istəsəz yolu da var qardaşlar. İstəsəz buyurun, əlaqə saxlayın. 4 hektar ərazidir. Yəni qiyməti də razılaşma yolu iləndir. Buyurun, əlaqə saxlayın. 4 4 4 yəni 4 künc yerdir də, kvadratlı bir yerdir.